Gəncə şəhərinin ardınca Bərdiyə kaset tüplü raketin atılması və çox sayda ölən və yaralananların olması bir sıra beynəlxalq təşkilatların səssizliyini pozmağa vadar elədi. Eyni vaxtda 3 fərqli mənbə Bərdiyə atılan raketin çox sayda insan tələfatına səbəb olan kasetli bomba olduğunu və bunun mülki əhalinin həyatı üçün ciddi təhlükə törətdiyini təsdiqlədi. Dəfin mərasiminə tuşlanan raketin qətlə yetirdiyi çox sayda dinç insan, yatmış şəhərə atılan raketin yerlə yeksan etdiyi binalar, qətlə yetirilən onlarla mülki vətəndaşımız. İnsanlıq əleyhinə hərbi cinayətlərin törədildiyi bu və buna bənzər çox sayda hadisəyə səssiz qalan beynəlxalq təşkilatlar Bərdə terrorunda nəhayət ki dillənməli olub. Amnesty International və Human Rights Watch təşkilatları eləcə də Amerika Birləşmiş Ştatlarının Vice News kanalı ermənilərin Bərdədə qadağan olunmuş klaster bomba bombalarını istifadə etdiyinə dair faktı təsdiqləyib. Görün iş nə yerə gəlib çatıb ki, hətta Azərbaycana qarşı hər zaman qərəzli mövqe bəsləyən, hər zaman ermənipərəz mövqeləri ilə dünyada tanınan Amnesty International və Human Rights Watch kimi beynəlxalq qlobal təşkilatlar Bərdə hadisələrində obyektiv olmamaqdan başqa yolları qalmamışdır. Bu, o deməkdir ki, bu kimi mötəbər təşkilatlar Ermənistanın doğrudan da terrorçu dövlət olduğunu və mülki əhaliyə qarşı, mülki şəhərə qarşı əslində dünyada qadağan olmuş kasetli raketlərdən, ağır zirehli raketlərdən istifadə etdiyini təsdiqlədi. Beynəlxalq ictimaiyyət də məhz insan etkisi faktoruna əsaslanaraq artıq bunu araşdırmaya aldı. Bəzi nümayəndələr, həm Amnesty International, həm bizim ANAMA milli minalar əleyhinə bu mübarizə təşkilatı nümayəndələri gedib bir yerlərdə axtarış apardılar, araşdırma apardılar və bəlli oldu ki, həqiqətən də çoxsaylı kiçik kraterlər orada formalaşıb və bu 300 mm-lik smerç raketindən istifadə olunub o kasetli bombanı daşımaq üçün, hədəfə çatdırmaq üçün və bütün beynəlxalq təşkilatları sübut edir ki, Ermənistan tərəfində Dağlı Qarabağda separatçı kontan əlində məhz bu silahlardan var. Bir-birinin ardınca erməni terroru ilə bağlı təsdiq bəyanatı dərc edən Amnesty International, Human Rights Watch, həmçinin ABŞ-ın Vice News kanalı eyni zamanda Ermənistan tərəfinin müharibə cinayətləri törətdiyini təsdiqləmiş oldu. Bərdəyə atılmış kasetli bombanı həm BMT qadağan edib, həm humanitar qanunlara ziddir, həm də bu növdən olan bombaların yayılmasına qarşı konvensiya var ki, Azərbaycan və Ermənistan da daxil olmaqla 100-dən çox ölkə bu sənədi imzalayıb. Yəni, eyni vaxtda bunun istifadəsi ilə faktik olaraq Ermənistan tərəfi öz öhdəsinə götürülmüş, hətta BMT qarşısında və beynəlxalq ictimaiyyət qarşısında öz öhdəsinə götürülmüş bir neçə qanunu kobud şəkildə pozmuş oldu. Çünki bu insanlıq əleyhinə cinayətdir. Bilirsiniz, artıq burada heç kəs iddia edə bilməz ki, biz Bərdədə hansı hərbi hədəf vururduq. Çünki hərbi hədəf vurduqda daha böyük, amma dağıdıcı gücü effekti çox olan, amma bir nöqtəyə, yəni hədəfi dəqiq vuran silahdan istifadə olunur. Bu isə havada partlayaraq 40 dənə, 100 dənə baxır silah növnası olaraq o xırda bombanı yayır ki, yəni orada insan tələfatı çox olsun. İnsan itkisini çox atmağa hesablanmış klaster bombalardan mülki əhaliyə qarşı istifadə birmənalı olaraq bağışlanılmazdı və hərbi cinayət hesab olunur. Bir sıra beynəlxalq qurumlar tərəfindən də qadağan olunmuş bu silahlardan istifadəni beynəlxalq təşkilatların da təsdiqləməsi ümid edək ki, terror əməllərinə adət etmiş Ermənistan hökumətinin cəzalandırılması prosesini daha da yaxınlaşdırar. Ayta Caraz, Cavad Cəfərov, Südabə Sabirqızı, ARB Xəbər.